qarşınızda bir çox pasiyent olub. Burada bir xaşiyə çıxıb bir sual vermək istəyirəm. Hı. Bəzən bir düşüncə olur ki, işləyirsə dəymə prinsipi var, Hı. toxunma prinsipi var. Və biz çox vaxt görürük ki, insanlar ətrafında həyat fəaliyyətlərinə mane olduğu andan etibarən artıq Bəli. psixoloqa müraciət edirlər. Amma reallıq da var, yəqin ki, var ki, normal insan psixologiyası və yaxud sağlam insan psixologiyasının müəyyən Kriteriyalar mı? kriteriyaları var. Sağlam insan Hı. deyəndə biz kimi nəzərdə tuturuq? Bu insan gündəlik yaşamında necə olmalıdır ki, o başa düşməli ki, o sağlamdır? Sağlam insanın əsas iki resepti vardır mənim aləmimdə. Təbii ki, heç bir insanın təkrarı yoxdur və norma kriteriyaları doğru vurguladınız, onun həyat keyfiyyətinə mənfi təsiri yoxdursa, biz onu patologiya saymırıq simptomlardan. Amma bir insan mənim üçün sevgi və hüzur doludursa, o insan normal insandır. Yəni, burada çox önəmlidir insanın iç huzuru. Bir insanın iç huzuru pozulubsa, o insanın normadan söhbət gedə bilməz. Məsələn, sən gələ bilərsən, deyirsən, onda işi, gücü, gözəl həyat yoldaşı, yanında çidən balası, nə bilim filan filan. Bunun dərdi harasındandır belə bir nənə baba dili ilə desə. Yəni, amma insan huzuru yoxdur, huzur tapa bilmir. Nədən qaynaqlanır bu huzursuzluğu? Olduğu nöqtədən mi? Zamanını düzgün bölmədiyindən mi? Və ya yataq həyatında olan problemdən mi? Yəni, nədən qaynaqlanır? Görüntü başqadır, aysbergin üstüdür, altı fərqlidir. Yəni, bugün insanın bizə də o suallar verir. Məsələn, xəstəliklərdə var, nitq qüsurunda norma var. Autizmdə, məsələn, psixinkişafda, zəkada, diqqətdə, bunlarda hamısında norma var. Biz bilirik ki, bu diqqət əksikliyidir, bunda yoxsa yox, normal diqqəti var. Amma insanın xarakterində norma konkret olaraq yoxdur. Yəni, bir depresiv xarakterli insan ola bilər, depressiya yoxa, depresiv. Kimisi asosial xarakterdə ola bilər, introvert içinə dönük ola bilər, kimisi introvert ola bilər, yəni ekstravert ola bilər. Yəni, burada kriteriya yoxdur. Əsas odur ki, insanın iç huzuru olsun. Pasient gəlirsə, yəni mən onun, məsələn, gəlir özü də deyir, hər şeyim var, amma nədir, mən xoşbəxt deyiləm, mən valla utanıram, deyir, anama deyirəm, anam deyir, dərdin hardan da ərin qazanır, gətirir, yeyirsən, içirsən, gəzməyin, gəzmək, qızılın, gümüşün, övladların gözəl, sağlam, nəyin var, deyir, özümə sual verirəm, deyirəm, Allah məni, hətta bəzən insan özün günahkar hiss edir ki, bu qədər şeyim var, mən niyə xoşbəxt deyiləm. İnsanın hər kəsə mən, həmişə mən bayramlarda da kimsə təbrik edəndə deyirəm, sevgi və hüzurla qalın. Yəni, sevgini itirməməlidir insan içində. Sevgi və huzuru itərirsə, ətrafında qızıldan belə hər bir şey olsun, yatağa belə qızıldan olsun, o xoşbəxt olmayacaq. Ona görə huzurumuzu itirməmək üçün nə istədiyimizi həyatdan bilməliyik və özümüzlə problemin fərqində olmalıyıq. Mən həmişə pasientlərlə ilk görüşəndə mən bir sualım var, pasientlərim həmişə bilər. Deyirəm ki, məsələn, uşaq gəlibsə, deyirəm, məsələn, sən heç psixoloq da olmusan, amma mən nə iş görürəm, sən bilirsən. Ya da böyük gələndə deyirəm ki, heç psixoloq da olmusun. Yəni, psixoloqu necə başa düşürsünüz? Yəni, niyə gəlmişsiniz bura? Yəni, elə adam var gəlir, deyir ki, mən hər yeri spritləyirəm, yuram, hamı bezib əlimdən. Mən bunu dəyişmək istəyirəm. Mən uşaqlarımı qoymuram divanda otursunlar ki, çirklənər. Mən onlara əziyyət verirəm. Mən bunu düzəltmək istəyirəm, bacarmıram. Özümdən asılı. Hər şeyi yuram bütün gün. Əllərim qalır. Bu insan fərqindədir. Mən deyirəm ki, inanın, biz sizinlə əl-ələ biz bu yolda çıxacaq. Amma elə insan var, gəlir, dur məndə nə var ki? Yoldaşımdır da problemdir. Mənim heç nədir. Mən deyirəm ki, gələndə ayaqqabılarını cütləşdir qoyuram. Onu cütləşdirmir. Cütləşdirməməlisən ki, və açsın ayaqqabıların o yana toz girsin evin uşaqların nəfəsinə. Elə əsaslandırır ki, səni. Bu insan fərqində deyil problemin. O elə bilir ki, o gələndə heç bir zaman ayaqqabı əyri qalmamalıdır, o düz qalmalıdır orada. Nə bilim, deyirəm, deyir uşaqlara deyirəm ki, nə bilim, qələmin yerin qələmə qoy, corabı mənim götürdüyün yerinə qoy. Bunlar götürüm, götürdüyün yerinə qoymurlar. Hə, buraxım, ev yaman günə qalacaq, sonra gəl. Yəni, bu adam problemin fərqində deyilsə, bu insanın birinci növbədə problemin fərqində olmalıdır ki, onu düzəltsin. Sən bilmirsənsə, bir nəyisə düzəldəcəksən, nəyi düzəldə bilərsən sən, yəni düşünginə. Yəni, bir insanın bir hədəfi olmalıdır da, o xəstələrin, inanın, problemi yüngül belə olsa, onların düzəlmə şansı çox aşağıdır. Mən elə pasientlər gəlmək, elə adam var, gəlir, çəkəliyir. Bax, deyirəm ki, sən, deyir, yox, mamam gətirdi, mən gəlmək istəmirdim. Məsələn, 15-16 yaşı var, ya da 18 yaşı var, deyir, mənim problem deyir, dostlarımla da danışıram, sevgilim də var.
mənim üçün heç maneədir. Deyirəm, gəlmə seansa. Yəni, seansın nə zaman səni narahat eləyəcəksə və nə vaxt sənə mani olacaqsa, o zaman gəl. Çünki istək olmadığı yerdə nəticədən söhbət gedə bilməz. Hətta bəzən olub mənim pasiyentlərim belə təəccüblənir və maması qıb, yəqin açıqan baş xarabdır. Gətirmişəm çətməyə, mən götürmədim maciyə. Çünki bilirəm ki, nəticəsi yaxşı olmayacaq. Bir aydan sonra gəlib yapışacaq yaxamdan ki, niyə nəticə olmadı. Mən elə dediklərimi o eləməyəcək evdə, bir dəfə gələcək, üç dəfə yatacaq evdə. Çünki istək yoxdur axı, hədəf yoxdur ki, mən düzəldim. Amma elə uşaq var, anasın, məsələn, gəncdir, bu yaxınlarda elə bir abiturient oğlan gəlmişdi, İdarə Etmə Akademiyasını qazanıb Bakı Dövlətin, deyir, mən rəhbər olmaq istəyirəm, mən belə dillə necə rəhbər ola bilərəm, mən bir dənə deyir, maşın deyir, servis xarab oldu, mən servisə yığıb deyə bilmədim ki, maşın xarabdır, zəng eləyib üç cümlə birləşdirə bilmədim, mamasını deyib ki, özümü öldürəcəm, mən aparda da həkimə belə üsyan eləyib evdə, təzə girib də 17-18 yaş var, təzə şey olub. Yəni, deməyim odur ki, uşaq əzimlidir, özün şey eləyir ki, məndə oğlan olub, qızı sevgi elan eləyib, qız deyib ki, get dilini düzəlt, sonra mənə eşq elan elə. Bir ayın içində gəldi, çəkələ məni 2 aylıq bir proqramdır, bir aya tamamladı proqramı, çıxıb getdi. Yəni, elə əzimli insanın terapiyasıdır. Mən gəlmişəm ailəmi dağıtmağa, demək ki, ailən dağılacaq. Mən gəlmişəm ailəmi qurtarmağa, mən gəlmişəm ailəmə bərpa edim. Yəni, sən kafana qoyduğun bir şey varsa, onu gəlib məndən sadəcə imzasını alırsansa altına, mən onu götürmürəm heç vaxt. O etik kural da var. Psixoloqun seçmə hüququ var. Məsələn, pasiyentimi seçə bilərəm, uyğun olmayan pasiyent. Məsələn, ola bilər, məsələn, psixologiyada bir etik kural var. Məsələn, mənim bir travmam var. Tutaq ki, mənim bir travmam var və mən işləyə bilmirəm bu mövzuyla. İstismarla işləyə bilmirəm. Mən də istismar qurbanı olmuşam uşaq vaxtı, məsələn, düşünək. İstismarla bağlı xəstə gələndə, pasiyent gələndə mən götürməməliyəm onu. Məsələn, deməliyəm ki, ya özümü tamamlamalıyam onu, ya da deməliyəm ki, mən bu profillə işləmirəm. Sizinlə Elnur müəllim bu sahənə yaxşı işləyir, mən sizi yönləndirirəm iş yoldaşıma, sizinlə o işləyəcək. Yəni, burada etika çox önəmlidir. Yəni, psixoloqun, məsələn, mən görürəm ki, o pasiyentə fayda verə bilməyəcəm, mən o pasiyenti götürmürəm seansa. Yalancı götürüb bəhbəh deyən də var, val o alınmır. İç deyirəm, məsələn, hətta olub elə keçirəm, demişəm ki, birinci psixoloqla başlayaq ki, psixoloq bunun fərqini yaratsın, fərqindəliyi yaratsın ki, mən də bu irəldə problem ola bilər, mən işə cüvələndə, mən bir yerə gedəndə, nə olsun, indi üç də dostum var, onların yanında həyəcanlanmıram deyən çox keçələmirəm. Bu demək deyir ki, bu keçələmə mənə həmişə yaxşı bir şey olacaq. Yəni, birinci psixoloq işi sonra götürürəm laqapədə keçələmə proqramına. Çünki bilirəm ki, o keçələmə proqramına gedəcək, orada gimnastika var, o eləməyəcək. Evdə tapışıracaq, yatım bugün sabah eləyərəm, eləyəcək. Ona nəticə ala bilməyəcək.